Akan hötörən irəli Ermənistan müxalifəti paşınan hökumətindən sülh müqaviləsi ilə bağlı məsələlərə aydınlıq gətirilməsini və saz iş layihəsinin mətninin müxalifətə təqdim olunmasını tələb edir. Parlamentdəki müxalif Ermənistan fraksiyasından deputat Aqnesa Xamoyan deyir ki, bununla bağlı təhlifli şurasının katibinə məktub göndərsə də cavab almayıb. Sağ qırğacun nə? Bu yanvarın 25-də Təhlükəsiz Şurasının katibi Armin Grigoryana ünvanlanmış məktubdur və orada mən çox aydın şəkildə bildirmişəm ki, Ermənistan tərəfinin sülh müqaviləsi ilə bağlı təklifləri ilə tanış olmaq istəyirəm. Hansı ki, siz xarici işlər naziri və baş nazir çıxışlarınızda dəfələrlə bildirdiniz ki, təklif Azərbaycan tərəfinə göndərilib. Xahiş edirəm, mənimlə görüşüm vaxtı müəyyənləşdirilsin. Mən parlamentin deputatıyam və tutduğum vəzifəyə görə bu sənədlə tanış olmaq hüququm var. Mənə isə cavab verilməyib. İpapo nə? Təyin edilə biləcək pasta təxtin. Agnesa Xamoyanın sözlərinə görə hökumət əslində nəyin müzakirə olunduğunu ictimaiyyətdən gizlədir. Deputat deyir ki, ötən il Xarici İşlər Nazirliyində sənədin ilkin mətni ilə tanış ola bilib, amma orada Qarabağla bağlı heç bir söz görməyib. Deputat deyir ki, bundan sonra sənədə hansı dəyişikliklərindiləyə bəlli deyil. Azadlıq Radiosunun Erməni Xidməti yazır ki, Xarici İşlər Naziri Ararat Mirzoyan parlamentdə çıxış edərkən təkcə onu deyib ki, Azərbaycandan növbəti təkliflər almışıq və yaxın vaxtlarda onlara cavab verəcəyik. Amma o mübadilə edilən təkliflərin təfərrüatlarını açıqlamayıb. Amen ankam gəlisən. Hakim Vətəndaş Müqabiləsi fraksiyasının rəhbəri Hayk Koncuryansa deyir ki, Paşa naziri Nikol Paşindən vaxtilə müxalifəti bu tribunadan danışdılar prosesi ilə bağlı qapalı müzakirəyə dəvət edəndə onlar gəlmədilər. Agnisə Xamoyansa deyir ki, ona Paşinyanı görmək yox. Sənədlə danışılmaq lazımdı və bu sənədi oxumaq üçün onun Paşinyan və ya başqalarının köməyinə ehtiyacı yoxdur. Azərbaycanı rəqəvəri yönətdiz. Martin Ermüsündə baş nazir Nikol Paşinyan deyib ki, Azərbaycanla sülh sazişi bağlanacaq. Amma o bildirib ki, həmin saziş mütləq bundan öncə yüksək səviyyədə imzalanmış sənədlərə əsaslanmalıdır. Paşinyan xatırladıb ki, tərəflər Praqada bir-birinin Sovet sərhədlərini tanıyıb O Azərbaycanın delimitasiyanı onun şərtləri ilə aparmaq tələbini rədd eliyib. Azərbaycanın Xarici İşlər Nazirliyi isə buna cavab olaraq bildirib ki, Ermənistan rəhbərliyinin təcavüzkar ritorikası Ermənistanın bölgədə sülhə maraqlı olmadığını göstərir. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə mediaya açıqlamasında bildirib ki, Baş nazir Nikol Paşinyana tövsiyə edirik ki, tarixdən dərç çıxararaq 30 illər ərzində Azərbaycan ərazilərini işğal edən, yüz minlərlə Azərbaycanlıya qarşı etnik təmizləmə həyata keçirən Ermənistanı doğru istiqamətə yönəltisiniz. Azərbaycanın 2020-ci ildən bəri irəllətdiyi sülh gündəliyinə mane olmasın. Hətta Azərbaycanın ərazi bütövlüyünə qəsd və daxili işlərinə qarışmaq kimi təcavüzkâr fəaliyyətlərdən əl çəksin. Ayxan Hacızadə deyib ki, əgər Ermənistanın həqiqətən də Azərbaycanın qarşı ərazi iddiaları və revanşçi siyasətindən əl çəkmək niyyəti varsa, bu cür təcavüzkâr ritorikadan imtina etməlidir.